Bitkilərin şüurlu hərəkətləri. Bitkilər haqqında nə bilirsiniz deyə soruşsalar, bir çox insan məktəb dövründə öyrəndiyi fotosintez prosesini xatırlayacaq. Halbuki, bitkilərin fotosintez prosesindən başqa, insanların bilmədiyi bir çox möcüzəvi xüsusiyyəti var. Qeyri-adi duyğuları olan bitkilər, insan kimi görmə, eşitmə, dad bilmə və toxunma duyğularına malikdirlər. Bitkilərin quruluşunu araşdırdıqda diqqət çəkən sistemlərlə qarşılaşırıq. Bu sistemlərdən biri bitkilərin içindəki reaksiya mexanizmləridir. Kənardan baxarkən nə ağzı, nə gözü, nə də sinir sistemi olan bitkilər çox vaxt insanlardan da həssas olurlar. Görmə duyğusu. Bitkilərin bizim kimi gözləri yoxdur, amma bizdən daha yaxşı görürlər. Çünki onların işığa həssas birləşmələrdən meydana gəlmiş zülalları var. Bunun sayəsində bizim görmədiyimiz və görə bilmədiyimiz bütün dalğa uzunluqlarını hiss edirlər. Hətta işığa həssaslıqları insan gözündən daha çoxdur. Bitkilərin görmə qabiliyyətinə niyə ehtiyacı var? Çünki bitkilərin böyümək və həyatda qalmaq üçün işığa ehtiyacı var. Bunun üçün də sanki gözləri var və işığı görürmüş kimi İşıq istiqamətində cücərirlər, böyümələrini işıq istiqamətində davam etdirirlər. Hətta gün boyu günəşi izləyən günə baxanlar bu səbəbdən bir çox bölgədə günə baxan adlandırılır. Bitkilər onlara verilmiş görmə qabiliyyəti sayəsində işığın sıxlığı, keyfiyyəti, istiqaməti və dövrü kimi şərtləri müəyyən edirlər. Bitkinin gündəlik həyat nizamı özünü işığa görə tənzimləyən daxili saatın nəzarətindədir. Bu mərhələdə nələr olduğunu belə yekunlaşdıra bilərik. Bitkidə işığı qəbul edən iki zülal ailəsi var. Bu iki ailədən biri 5 müxtəlif növü olan fitoxrom, digəri isə 2 növü olan kriptoxrom adlı zülallardır. Bu zülallar həm də işığı qəbul edən işıq reseptorlarıdır. Bu reseptorlar bitkinin içindəki saatı işığın dəyişikliklərinə görə qururlar. Dad bilmə duyğusu. Bitkilər təkcə günəş işığı ilə yaşaya bilməzlər, torpaqdan bəzi qida maddələrini də almalıdırlar. Dadbilmə duyğusu torpaqdan mineralları və qida maddələrini alan bitki kökləri üçün əhəmiyyət daşıyır. Arabidopsis adlı bitki üzərində aparılan tədqiqatda məlum olub ki, bir gen nitrat və amonium duzlarının bol olduğu yerləri müəyyən edir. Bu gen sayəsində köklər təsadüfi deyil. Qida istiqamətində inkişaf edərək şüurlu hərəkət edirlər. Nitrat duzlarını müəyyən edən bu gen ANR1 genidir. Texas Universitetində aparılan başqa bir tədqiqatda apiraz adlı ferment də kəşf edilmişdir. Kökün səthindəki bu ferment göbələk kimi torpağa qarışmış mikroorqanizmlərin hasil etdiyi ATF-i dada bilir. ATF molekulu təbiətdə həmişə hazır şəkildə olan qısa müddətli enerji ehtiyatıdır. Apiraz bitkinin bu molekulu alıb qidaya çevirməsini, daha sonra da sormasını təmin edir. Bitkilərin zibil yığan kimi hüceyrədən kənardakı ATF-i yığıb istifadəyə yararlı hala salması yeni kəşf edilmiş möcüzədir. Toxunma duyğusu. Dadbilmə duyğusu kimi toxunma duyğusu da bitkilərdə tez-tez rast gəlinən duyğulardandır. Milçək qapan kimi həşərat yiyən bitkilər üzərlərinə qonan həşəratı bir anda tuturlar. Mimoza bitkisinə yüngülcə toxunduqda zərif yarpaqlarını aşağı yendirir. Göy noxud və paxla kimi sarmaşan bitkilər həssas toxunma duyğuları sayəsində zoğlarını möhkəm dəstəklərə sarıyırlar. Son tədqiqatlar bütün bitkilərin toxunma duyğusu olduğunu üzə çıxarıb. Bitkilər yarpaqlara böyük zərər verən, küləyin gücünə qarşı da toxunma duyğusundan istifadə edirlər. Küləkdə qalan bitkilər toxumlarını möhkəmləndirirlər və beləcə güclü küləklərdə qırılmaqdan xilas olurlar. Tədqiqatçılar toxunma duyğusunun toxumların möhkəmlənməsinə necə səbəb olduğunu hələ də bilmirlər. Bitkinin yaşamaq üçün ehtiyacı olan bütün xüsusiyyətlərinin kompleks sistemlər üzərində qurulması bitkinin bir yarpağının belə təsadüfən əmələ gəlmədiyini anlamaq üçün kifayətdir. Bitki hüceyrələri beyni, əli, gözü, şuuru və məlumatı olmayan, gözlə görünməyən kiçik varlıqlardır. Bu varlıqların bitkini küləkdən necə qoruya bilərik deyə düşünüb, metod tapması qeyri-mümkündür. Üstəlik, bu, bir-biri ilə əlaqədar olan, bir-birini hərəkətə keçirən hissələrdən ibarət sistemdir.
Bu sistemin nə hüceyrələr öz ağıl və iradələri ilə meydana gətirə bilər, nə də təsadüflər qüsursuz plan və dizayn yarada bilər. Bütün bunlar sonsuz elm və ağıl sahibi olan Allahın varlığının dəlilləridir. Eşitmə duyğusu. Başda Şimali Carolina Wake Forest Universiteti olmaqla müxtəlif mərkəzlərdə aparılan tədqiqatlar nəticəsində bitkilərin müəyyən səs tezliyini və ya titrəyişini hiss etdiyi məlum olub. Məsələn, Wake Forest-də aparılan bir təcrübədə normal cücərmə nisbəti 20% olan turp toxumlarının müəyyən tezlikli səsə uzun müddət məruz qaldıqda cücərmə nisbətinin 80-90% artdığı müşahidə olunub. Tədqiqatçılar bitkinin boynunun uzanması və toxumun cücərməsinə səbəb olan gibberelin turşusu adlı bitki hormonunun eşitmə duyğusundan daha məsul olduğunu düşünürlər. Bu mərhələdə unudulmamalı xüsus var. Bitkilərin beyni və sinir sistemi yoxdur. İnsan bir cismə toxunduqda, onu gördükdə ya da daddıqda sinir sistemində və beyində müəyyən xəbərləşmə və əmrlər ardıcıllığı fəaliyyətə başlayır. Hafizə, qavrama kimi ünsürlərin də aktivləşməsi ilə şüurlu hərəkət üçün qərar verilir. Halbuki bitkilərin sinir sistemi, beyni, qavrama və hafizə gücü yoxdur. Buna baxmayaraq, çox şüurlu hərəkətlər edirlər. Sanki görülmüş kimi müəyyən istiqamətə çevrilir, toxunulmuş kimi özlərinə ən uyğun yeri tapır və ya dad bilirmiş kimi torpaqdaki bir çox maddənin arasından faydalı olanı seçirlər. Kənardan baxdıqda şüurlu hesab edilən bu hərəkətlərin ardındakı ağlın sahibi əlbəttə bitkilər deyil, onları və hər şeyi üstün ağıl sahibi yaradıb. Qovulmuş şeytandan Allaha sığınıram. O göyləri və yeri yoxdan var edəndir. Budur Allah, sizin Rəbbiniz. Ondan başqa ilah yoxdur. Hər şeyi yaradan O'dur. Buna görə də yalnız O'na ibadət edin. O, hər şeyə vəkildir.